Xalq artisti Natiq Şirinov rəhbəri olduğu Natiq Ritim qrupu ilə ötən gün konsert verib. RTV Axşamaza istinadən bildirir ki, Nağara ifaçısının yaradıcılıq gecəsində ailə üzvləri də onu tək qoymayıblar. Qızı Sevil isə gecədə musiqiçiyə sürpriz eləyib. Sevil atası üçün yazdığı şeiri səsləndirib. Şirinov qızının şeiri türk dilində deməsini isə belə izah eləyib. Qızım türk dilində təhsil alıb, ona görə də bu dildə şeir dedi, deyə o fikrini bildirib. Həmin görüntüləri təqdim eləyirik.